Salam dostlar. Bugün size sizinle SQL derslerine başlayacağız ve SQL nedir onu öğreneceğiz ve neye göre SQL'i seçmişik. Çünkü bütün programlaştırma sahesinde istifadə olunan ihtiyaç duyulan bir sahədir. Çünkü demek olar ki bütün programlar bir baza tələb etdiyindən və bütün informasiyalar bir yerə depolandığından, depolanmağa ehtiyac duyulduğundan belə bir sistemə həmişə ehtiyac duyulub. Yəni bu strukturda SQL adlanır və mənası ingiliscədə Structured Query Language, Azərbaycanca tərcüməsi strukturlaşdırılmış sorğu dilidir. Yəni bu bir struktura malikdir və informasiyanı idarə etmək, dizayn etmək üçün istifadə olunur. Və bəziləri buna proqramlaşdırma dili demir, sadəcə strukturlaşdırılmış proqramlaşdırma dili deyir və fərqi yoxdur. Yəni, önəmli olan proqramlaşdırma sahəsində geniş istifadə olunmasıdır və bunu bilməyimizin vacib olmasıdır. Və SQL nədir keçməzdən öncə hətta bir şəkil olaraq qısaca informasiya vermək istəyirəm. Burada yəni bir proqramın çalışma məntiqinə baxarsaq, yəni bu təkcə desktop proqramlar üçün deyil, yəni web proqramlarda bir baza üzərindən çalışa bilər və çox zaman da belə olur. Məsəl üçün bir işlətdiyimiz sosial şəbəkələrin belə bir bazası var, yəni güvənli serverlərdə. Yəni işləmə prinsipi bu cürdür. Yəni arxa tərəfdə bir baza var, database dediyimiz baza. Daha sonra backend tərəfində proqram kodu çalışır. Baxın, baza tərəfində belə bir cədvəldə informasiya saxlanılır. Daha sonra proqram kodu hansısa proqramlaşdırma dili sayəsində proqram kodu bunu anlayır. Verilənlər bazasından bu cədvəli çəkir. Məsəl üçün C# örneğinde for each döngəsi ilə bu informasiyanı çəkir və bir HTML sayfasında, yani web browser'da bunu siyahı şeklinde gösterir. Yani bu merhellerden geçir, bu verilenler bazası ve biz hal-hazırda bu sahenin verilenler bazı tarafını öğreniriz. Yani SQL tarafını öğreniriz. Program kodu ile alakalı da gelecek derslerimizde öğreneceğiz. Program ile alakalı da öğreneceğiz ve bu sebepten de belki SQL'e proqramlaşdırma dili bəzilər demir, çünki yalnız baza hissəsində əsasən yalnız deməzdim, çünki proqramlaşdırma dilində də bunu istifadə edəcəyik və bu yəni bu proqram yazılım tərəfin bir bazaya bağlayacaq gələcək dərslərimizdə, çünki bir-birindən asılıdır. Daha sonra SQL tərəfinə keçək. Yəni SQL nədir bildik dolayısıyla. Daha sonra haqqında bölməsinə keçsək, burada yəni informasiyanı idarə etmək üçün istifadə olunmağını dedik. Bundan başqa əsasən SQL-də 4 funksiya var. Yəni informasiyanın əlavə olunması, dəyişdirilə bilinməsi, silinməsi və siyahlar şəklində bizim üzərimizə, yəni biz onu siyah şəklində seçməyimiz, yəni bu select əmri deyilir. Bunları edə bilərik və müəyyən şərtlər qoya bilərik. Where ilə, having ilə, buna filtrasiya da deyilir. Yəni haralarda işlənir, web platformalarda fərqi yoxdur. Mobil tətbiqlərdə, lokalda, desktopda, hər yerdə baza tələb edən hər yerdə SQL-ə rast gələ bilərsiniz. Məsələn, Facebookda bir post paylaşırsınızsa, bu yəni postlara daha doğrusu baxırsınızsa, bu select arxa tərəfdə bir select əmri formalaşır. Yəni postları bir yerdən çəkirsiniz, bazadan seçirsiniz. Bundan başqa bir post əlavə edirsinizsə, bir status yazırsınızsa, yəni SQL bazasına, yəni Facebook-un da bir bazasına bir informasiya insert olur, daxil olunur. Bundan başqa post üzərində bir dəyişiklik edə bilərsiniz və yaxud kiminsə postuna commentary yaza bilərsiniz və bu anda update əmri icra olacaq arxa tərəfdə. İstəmədiyiniz bir şey siləndə isə delete əmri arxa tərəfdə yəni icra olunur, yəni execute yazdığım. yəni
bu 4 emir esasında yani formalaşır. Buna da DML language denir. Yani data manipulation language. Yani datada bir manipülasyon yaparsınız. Bundan başka SQL dili elagelenmiş sahelerde çok istifade olunur. Yani bildiğimiz kimi yani bir işlettiğimiz müessesede işlenen programda çoklu integrasyalar olur ve bu mecbur eder ki bu baza elagele işlesin. Yani müeyyen sistemlerle elagele olsun. Buna RDBMS denir. Yani Relational Database Management System. Ve bu sahada olan yani bir müessesede çalışan IT personeline de bu sorgu dilinin öğrenmesi çok vacip olur. Ve Azerbaycanca yazılışı da beledir. Bundan başka SQL dilini yani normalde SQL Structured Query Language yani istihsalçıları var. Mesela için burada gördüğünüz yani burada da en çok istifade olunan MySQL, MS SQL yani Microsoft'un geliştirdiği SQL. Daha sonra illerde istifade olunan Oracle SQL'i mesela Firebird veyahut geçmişte istifade olunan yani indi de istifade olunan Firebird Access görebilirsiniz. Ama biz MS SQL üzerine gidereceğiz. Microsoft'un istihsalcısı olan istifade edeceğiz. Ve bundan başka onu qeyd edim ki yani 4 emirden de bahsettik. Geleceği derslerimizde SQL'de istifade olunan trigger'lar, stored procedure'lar, funksiyalar istifade edecek ve hemen bu yani sadaladığımız şeyler de hemen bu 4 emir sayesinde formalaşır. Esas yani emirler bunlardır. Bundan başka burada örnek bir yani SQL kodu yazılmış sade. Select from cetvel yani cetvel table'ından məlumatları çekecek. SQL necə işlenir ona geçecek. İstənilən browser'dan daxil olub yükləyebilirsiniz. Yani Google'a SQL Server 2017, mən 2017 versiyonu işlədirəm. 2017'de download yazdığımız anda ilk saytdan Microsoft'un rəsmi saytına yükləyebilirsiniz. Burada download qismindən. Bunu install edəndən sonra sizin ekranınızda belə bir şey əmələ gələcək. Yəni SQL Configuration Manager. Yəni databaza və ya database, yəni verilənlər bazası burada tutulur. Amma verilənlər bazasını idarə etmək üçün olan proqram ayrıca yüklənir. Ona Microsoft SQL Server Management Studio deyilir. Onu da ayrı yükləməlisiniz. O onu da istənilən browserdən SQL Server Management Studio yazaraq yükləyə bilərsiniz. Yəni ən birinci saytdan download deyərək yükləyə bilirsiniz. Hə, onun da ikonu bu cürdür və əsasən bu SQL Server Management Studio-nu istifadə edəcəyik. Yəni bunu bir Windows serveri kimi düşünün. Yəni Windows-da bir server, service, daha doğrusu servis kimi çalışır, işləyir. Yəni ana ekran bu cürdür. Yəni bazaya birinci qoşulma əmri istəyir. Burada mənim parolum 1-dir. Sizə də SQL serveri qurduğunuz zaman parol yeri çıxmağı istəyəcək. Siz orada istədiyiniz parolu tətbiq edə bilərsiniz. Bir yazıb enter deyirəm və mənim serverimə bağlanır. Burada databases bölümündə mənim bazalarım yerləşir. Məsələn, məndə burada bir Academy deyə bir baza var. Bunun test olaraq açılmış əlbəttə ki bir bazadır. Tables qismində bizim cədvəllərimiz yerləşir. Və burada qeyd etdiyimiz select from cədvəl uyğun bir sadə kod yazacağım. Hələlik, amma əslində bu birinci dərs teoriya xarakterlidir. Yəni, əsasən informasiya vermək xarakterlidir. Gələn dərslərimizdən isə praktik olaraq kodları artıq yazmağa SQL-də datanı necə saxlanmağına, datanın tiplərinə keçid alacağıq. Məsələn, buradan new query, yəni yeni sorğu deyib select from, yəni cədvəl, mənim cədvəlim hansıdır? Students. Cədvəlimi çağıra bilərəm. SQL-də böyük kiçik hərflərin yəni önəmi yoxdur. Yəni bir proqramlaşdırma dilində məsəl üçün C#-da bunlar vacibdir, amma SQL-də vacib deyil. Execute dediyim anda həmin cədvəldə olan mənim datamı, values-ləri göstərir. Yəni burada olan
students, yani tələbələri seçdik. Hal-hazırda select əmrindən istifadə etdik. Başqa sorğulara keçməyəcəm, çünki bu dərs nəzər xarakter daşıyır. Ona görə burada sonlandırıram. Gələcək dərslərimizdən isə daha praktik yönümlü dərslərimizə davam edəcək. Çox sağ olun, təşəkkürlər.